Bacımın mülkiyyət hüquqları kobudcasına pozulmuş və Amalia Mustafayeva ilə mənim aramda ikilə bir pay mülkiyyət hüquqlarımız qeydiyyata alınmışdı. Necə olur ki, notariat qaydasında çıxarış çıxarılır, rejestr xidmətindən çıxarış gəlir və məhkəmələr tərəfindən həmən rejestr çıxarışı ləğv edilir. Bu heç cür məntiqə sığmır. Mingəçevir şəhər sakini Mustafayev Nahid illər öncə dünyasını dəyişmiş qardaşının həyat yoldaşının mübahisələndirdiyi mülk barəsində çıxarılan məhkəmə qərarından şikayətçidir. Belə ki, Mustafayev Nahidin dünyasını dəyişmiş qardaşı evləndikdən sonra anasının adını olan evə daşınıb. Şikayətçi anasının adını olan bu mülkə yalnız övladlarının iddia edə biləcəyini qeyd edir. Hökümdən narazı olan Mingəçevir sakini işə daha ədalətlə baxılmasını istəyir. Mən Azərbaycan Respublikasının vətəndaşı Mustafa Elmahid şahidi olur. Mingəçevir şəhər sakiniyəm. Hal-hazırda Aydın Məmmədov 9, mənzil 5 ünvanında yaşayıram. Və özümün 3 az yaşlı evladım var. Onlardan biri xüsusi qayğıya ehtiyacı olan evladdır. Özüm az təminatlı ailəyəm və pinəçi peşəsində çalışıram. Buna baxmayaraq biz ailədə 3 evlad olmuşuq. Atamın, anamın ölümündən sonra evladlar arasında heç bir mübahisəmiz yaranmamışdı. Və gəlinimiz olmuş Amalia Mustafayeva 2004-cü ildə anamın adına olan Nizami 5 mənzil 13-ə gəlin gəlmişdir. Hazır mülkə gəlin gəlmişdir. Bundan sonra isə qardaşım vəfat etdikdən sonra Amalia Mustafayeva Mingəçevir şəhər məhkəməsinə müraciət edərək aramızda mülk mübahisəsi yaranmışdı. Mingəçevir şəhər məhkəməsinin hakimi Ələkbər Hüseynov tərəfindən işimizə baxılaraq və qardaşımın heç bir iddiası olmadığını nəzərə alaraq və mübahisələndirilməməsini nəzərə alaraq, hətta Amalia Mustafayevanın evladı olmadığını belə nəzərə alaraq, Amalia Mustafayevanın iddiası təmin, hazır mülklərə gəldiyi üçün təmin edilməmişdi. Bundan sonra Amalia Mustafayeva Şəki Apellyasiya Məhkəməsinə yenidən iddia ilə müraciət etmişdi. Şəki Məhkəməsinin hakimi İnşallah Məllimquliyev mənim anam və anamın adına 2010-cu ildə notariat qaydasında atamın adına vərəsəlik açılmış və 2-də 1 pay anama və 2-də 1 pay hüquqlarımızı qeydiyyata alaraq anamın adına rəsmi rejestr çıxarışını ləğv edərək Amalia Mustafayevanın mənim mülkiyyətimdən 2-də 1 pay və öz yaşadığı mülkdən anamın adına olduğu üçün 2-də 1 pay mülk qeydiyyatı ilə qeydiyyata almışdı. Sizlərə bildirmək istəyirəm ki, biz ailədə 3 nəfər olmuşuq, 3 evlad olmuşuq və məcburi pay vərəsəsinin vərəsəsi, yəni bacım Mustafayeva yeganə vərəsə kimi sayılmamışdır. Dəfələrlə məhkəmələrdə müraciət etmişik və bacım Mingəçevir şəhər məhkəməsində iştirak edib. Sonradan isə mənə etibarnamə vermiş. Mingəçevir şəhər məhkəməsinə və Şəki məhkəməsinin hakiminə həmən etibarnamələri təqdim etmişəm və daha sonra isə Bakı Ali Məhkəməsinə isə özü ayrıca vəkil tutaraq iddia qaldırmışdır, yəni iddia etmişdir. Buna baxmayaraq bacımın mülkiyyət hüquqları kobudcasına pozulmuş və Amalia Mustafayeva ilə mənim aramda ikilə bir pay mülkiyyət hüquqlarımız qeydiyyata alınmışdır. Necə olur ki, notariat qaydasında çıxarış çıxarılır, rejestr xidmətindən çıxarış gəlir və məhkəmələr tərəfindən həmən rejestr çıxarışı ləğv edilir. Bu heç cür məntiqə sığmır. Və bundan əlavə isə bacımın vərəsə sayılmaması belə bu da mənim üçün bir ağır yükdür. Çünki ata ocağında mən otururam. Bacım gəlin köçməyinə baxmayaraq ata-ana ocağına gələndə mənim özümün bir xüsusiyyə qayğıya ehtiyacı olan evladım var. Hal-hazırda onun müalicəsi ilə mən məşğul olduğum halda və ailədə 5 nəfər ailə üzvüm olduğum halda bizim mülklərimizdən nə üçün Amalia Mustafayevanın adına vermək qərarına gəlmişlər. Ata və anamızın mülklərini, mən kiminsə mülkü
davasını çəkmirəm. Bu mülklər mənim ata və anamın mülküdür. Qardaşımın isə şəxsi adına olan bahalı Ford Focus 45BH958 nömrəli avtomobili olmuşdu. Həmən avtomobil Amalia Mustafayeva tərəfindən mənimsənilmiş və sanırdan isə nə üçün ata və ananın mülklərindən, onun vəkili tərəfindən də iddia, Ruhiyyə Kərimli tərəfindən iddia qaldırılaraq pay istəyirlər. Bunu mən heç cürə anlaya bilmirəm və birinci dərəcəli vərəsə mən olduğum halda evlər idarəsinə müraciət etməyimə baxmayaraq, mənə evlər idarəsindən ana adlarımızın yeganə doğum kağızlarında olduğu üçün onu istəmişdilər və ana qardaşımın ana adı doğum kağızında düzgün olmadığı üçün verməmişdilər. Mən ağ tərtib elətdirib, kötükdən düzəliş etdirdikdən sonra Amalia Mustafayeva sənədləri mənə vermədiyi üçün nizami 5 ünvanının sənədini və arayışını almışam. Onlar necə asanlıqla mənim evim haqqında arayışlar alıb və həmən arayışlar isə hər 3 məhkəmələrin qətnaməsində 2016-cı ildə göstərilmişdi. 2016-cı ildə mənim adıma heç bir rəsmi sənəd olmadığı halda necə bu arayış 2016-cı ildə göstərilə bilər və kim vermişdi bu arayışı? Bunu heç cürə başa düşə bilmirəm. Onun üçün adiyyatı qurumlardan müraciət edirəm və sizlərdən xahiş edirəm. Mənim mülk işimə mənə yardımcı olasınız. Mən imdad edirəm. Mənim körpə uşağım var. Mən onun əlil olduğu halda ona baxa bilmirəm, çətini çəkirəm və dövlətimiz tərəfindən müəyyən qayğılar göstərilsə də təəssüflər olsun ki, məhkəmələr tərəfindən hüquqlarımız pozulur. Çox xahiş edirəm ki, bizim mülk işimizin həlli üçün bizlərə yardımcı olasınız.